Gel bizim bu çöl bizim Karabağ. Bu ter çiçeği bu gül bizim Karabağ. Tarif dizin hezin hezin Karabağ. Müqəddəs candır Karabağ. Din imandır Karabağ. Azərbaycandır Karabağ. Azərbaycandır Karabağ. Bu el bizim bu çöl bizim Karabağ. Bu ter çiçeği bu gül bizim Karabağ. Tarif dizin hezin hezin Karabağ. Müqəddəs candır Karabağ. Din imandır Karabağ. Azərbaycandır Karabağ. Azərbaycandır Karabağ. Göydə bulut qarası var, qəlbində min yarası var. Hər dərdində çarası var. Müqəddəsandır Qarabağ, din imandır Qarabağ, şərəf nişandır Qarabağ, Azərbaycandır Qarabağ. Müqəddəsandır Qarabağ, din imandır Qarabağ, şərəf nişandır Qarabağ, Azərbaycandır Qarabağ, Azərbaycandır Qarabağ. Əhdi andı Qarabağ. Həm dağlıqdır həm arandı Qarabağ. Haq söyləyib haq sorandı Qarabağ. Doğru bəyandı Qarabağ. Şərəf düşandı Qarabağ. Azərbaycandı Qarabağ. Azərbaycandı Qarabağ. Düzgündür əhdi andı Qarabağ. Həm dağlıqdır həm arandı Qarabağ. Hak söyleyip hak sorandı Qarabağ. Doğru beyandı Qarabağ. Şərəf düşandı Qarabağ. Azərbaycandı Qarabağ. Azərbaycandı Qarabağ. Göydə bulut qarası var, qəlbində min yarası var. Hər dərdində çarası var. Müqəddəsandır Qarabağ, din imandır Qarabağ, şərəf nişandır Qarabağ, Azərbaycandır Qarabağ. Müqəddəsandır Qarabağ, din imandır Qarabağ, şərəf nişandır Qarabağ, Azərbaycandır Qarabağ, Azərbaycandır Qarabağ. Müqəddəsandır Qarabağ, din imandır Qarabağ, şərəf nişandır Salam Azərbaycan əskəri. Qarabağ Azərbaycandır şüarı ilə düşmənin üzərinə şığıyan və hər gün bizə gözəl xəbərlər yetirən əskərimiz. Allaha əmanət ol, dualarımız hər gün, hər saniyə sizinlədir. Allah ölkəmizi, vətənimizi qorusun. Xoş gəlmişsiniz, dəyərli qonaqlarımız. Səhət məhəm, təşəkkür edirik. Buyurun, hər vaxtınız xeyir olsun. Və bütünlükdə bugün proqramımızda qonaq olan qonaqlarımı təqdim etmək istəyirəm onların söhbətləri ilə və gözəl ifalarla bugünümüzdə sizin üçün özəl hazırladıq. Əminəm ki, ekran qarşısında əyləşib bizi gözləyən tamaşaçılarımız da bol məlumatlı və gözəl xəbərli bir proqram gözləyirlər. İnşallah ki, irəliyən dəqiqələrdə gözəl xəbərlərimizin də sayı bol olar. Bir daha salamlayaq qonaqlarımızı. Şahin Musa oğlu, xoş gəlmişsiniz. Azərbaycan Yazıçılar Birliyinin Hərbi Vətənpərvərlik Komissiyasının sədri, hərbi həkim, bəstəkar və şair. Və mən sevimli müğənnimiz Bahar Lətif qızını salamlamaq istəyirəm. Xoş gəlmişsiniz Bahar xanım. Həmçinin də Azərbaycandır Qarabağ, Qarabağ Azərbaycandır bu gözəl ifanı səsləndirən dəyərli sənətkarımız Səyad Əlizadə qonağımızdır. Xoş gəlmişsiniz.
edirsiniz. Eşidək sizdən buyurun, tamaşaçılarınızı salamlayın. Təşəkkür edirəm, dəvətinizə görə minnətdaram. Mən də bizi izləyən bütün xalqımızı salamlayıram. Allah ordumuzu, əsgərlərimizi qorusun. Qələbə bizimlədir. Qarabağ Azərbaycandır. Bəli, hər birimiz bu şuara inanırıq, güvənirik və dilimizdən düşməyən bir şuardır. Ali Baş Komandanımızın bu kəlməsi hər kəsin ürəyinə sanki qızıl hərflərlə həkk olundu. Bir şuardır, əlbəttə. Oxuduğum mahnının sözləri də Yusif Nəğməkarın musiqisi mənə aiddir. Aranjmanı isə Sadiq xanımdır. Buradan hər ikisini salamlayıram. Çox gözəl. Yeni yazıldı mı bu mahnı? Yeni mahnıdır, bəli. Çox gözəl. Danışacağıq birazdan irəliyən dəqiqələrdə bu barədə. Barxan, xoş gəlmisiniz. Çox sağ olun. Mən də demək istəyirəm ki, Azərbaycan gözün aydın. Qarabağ Azərbaycandır. Təşəkkür edirik. Və Şahin Məlmi dinləyək. Şahin Musaoğlu ilk dəfədir proqramımızda qonaqdır və sizi görmək, həm söhbət olmaq doğrudan da çox xoşdur. Bir daha təşəkkür edirik bugünkü dəvətimizi qəbul etdiyinizə görə. Mən başlıq vermək istəyirəm bizi izləyən tamaşaçılara. Bir balaca məlumatlı olsunlar ki, ümumiyyətlə, hansı bir insanın, hansı bir dəyərli bəstəkar yazarın bugün sözünü, söhbətini eşidəcəklər. Dilimizin əzbəri olan vətən əmanəti, yurd əmanəti, igid əsgər möhkəm dayan, hay ver mənə, cənab leytinant və bunun kimi yüzlərlə vətənpərvərlik mahnıların yaradıcısı bu gözəl insan, həm də hərbi həkim. Bizim qonağımız Şahin Məlim, özünüzdən eşidək. Çox sağ olun, mən təşəkkür edirəm dəvət üçün sizlərə, sizi kollektivə. Mən də öz salamlarımı yetirirəm xalqıma, sevincimi bölüşürəm onlarla, həm də eyni zamanda Allah bizim dövlətimizi, ölkəmizi və bizə dəstək olan ölkələri qorusun və haqq işimizdə, bu ədalətli işimizə bizə yar olsun. Çox təşəkkür edirik. Bəli, mənəvi dəstəyimiz nə qədər böyük olarsa, daxilimizdəki, içimizdəki gücümüzü bir o qədər də üzə çıxarıb, bir üzə verə bilərik. Nə yaxşı ki, bax, bu meydanda tək deyilik. Nə yaxşı ki, ölkəmizə mənəvi dəstəyini əsirgəməyən dost, qardaş ölkələrimiz var və ən əsası biz öz ordumuza, öz əskərimizə güvənirik. Biz cənab Ali Baş Komandanımızın gücünə və məqsəd yönlü siyasətinə güvənirik. Nə yaxşı ki, azərbaycanlıyıq. Son günlər yalnız bu sözləri deyib fəxr hissi duyuruq. Həqiqətən də çox gözəl günlər yaşayırıq və ölkəmizin yeni tarixi yazılır, yeni tarix həqq edirik. Dünya da bu tarixi elə bizə baxa-baxa izləyir. Biz qısa fasiləyə ayrılırıq. Qısa aradan sonra mütləq bizimlə bərabər qalın, çünki həm digər qonaqlarımızla, həm də Şahin müəllimlə özəl söhbətimiz var.
Çok teşekkür ederiz. Bahar Latif kızını dinledik. Bu güzel ifaya göre teşekkürler Bahar. Musiksi sözleri kime aitti bu güzel ifa? Allah rahmet eylesin, ruhu şad olsun. Tahir Ekber'e büyük bestekarımız ve bəli, sözleri güzel. Bizim güzel yazarımız Vaqif Yaqıboğlu'na aitti. Tahir müəllimdən bu mahnı mənə bir hediye olmuştu. Ne yaxşı ki, bu günlərdə də vətənpərvərlik haqqında mahnılarımız çoxdur. Müəllimin özünün mahnıları, iki dəskər möhkəm dayan. Hələ mən bilmirdim. Ne yaxşı ki, bugün biz həkimi tanıdıq, lap yaxından və bildik ki, o mahnıların da müəllifi sizsiniz. Bəli, savab iş görmüşük o zaman Şahin müəllimi sizinlə tanış etməyimizlə. Tahir müəllimin bu hədiyəsi də çox gözəl bir hədiyədir. Elə yerinə, vaxtına, zamanına düşmüşkən, bəli, bugün Azərbaycan gəncliyi bu ruhda, deyərdim ki, nəfəs alır, bu ruhla, bu coşquyla yaşayır. Və dünənki özəl günü də yaşadıq. Allah Taala bizə qismət etdi. Yenə də eyni coşku var idi şəhərimizdə. Yenə də bayraqlar, şüarlar, körpələrin səsi elə öz qaldığım ərazidə ətrafda himnimizi oxuyurlar, necə əskər marşlarını oxuyurlar və sizin bu dilimizin əzbəri olan mahnılarınız həqiqətən də çox böyük ruh verir. Bir az illər öncəyə qayıdaq, ilk yazıya qayıdaq Şahin müəllim sizinlə. Necə oldu, hardan bu ruh gəldi sizə, niyə məhz bu mövzunu, hərb sahəsini seçdiniz? Hər şey iki dəskərdən başladı, mən deyim sizə. İki dəskər mahnısı mənim ümumiyyətlə ilkimdir və təxminən 30 ilə yaxındır mən bu əsəri yazmışam. Hərdən mən elə gəlir ki, bu əsər məndən də yaşlıdır, məndən də qocadır. Hərdən elə bilirəm ki, elə təzə yazmışam və ifa olunanda biraz də həyəcan keçirdirəm ki, görəsən tamaşaçılar necə qəbul eləyəcək. Əsas məsələ budur ki, o mənim yaradıcılığımın o fundamenti olan iki dəskər möhkəm də mahnısının sözləri və musiqisi o dövrün 90-cı illərin əvvəllərinin bir hərbi panoraması idi. Yəni o dövrün ordumuz təzə qurulurdu, ordu quruculuğu, orada ənənələri nədir, nədir, necə olur, biz onu bilmirdik. Biraz belə deyək ki, kimin nəyə gücü çatırdı, kimin əlindən nə gəlirsə onu eləmək istədiyi bir dövr idi. Nə dəstək verə bilirdisə onu verir. Mən həmin vaxtı həkim işləyirdim, öz könüllü, öz ərzəmlə Müdafiə Nazirliyinin tibb idarəsinə müraciət elədim və orada fəaliyyət göstərməyə başladım. Və bu mahnının da yaranması, mən çox efirlərdə demişəm, bu birinci batalyon deyilən bir batalyon vardı, Şıxov batalyonu. Mən yəqin ki, siz xatırlamazsınız, amma xatırlayanlar bir qədər yaşlı nəsil onu xatırlayır. Onlar Şəhidlər Xiyabanında and içib cəbhə bölgəsinə yollandılar və bu Şuşa hadisələri hələ olmamışdı, Şuşanın işğalı hələ olmamışdı. Və o təəssüratlarla mən bu mahnını yazdım və üstündən də bir müddət keçəndən sonra mahnının sözlərini yazdım, mətni. Bir müddət keçəndən sonra ona mən musiqi bəstələdim. Hamı bilir ki, mən İgid Əsgər Möhkəm də mahnısı Yusuf Mirzəyevə həsr olunub, o mənim yaxın dostum olub, Azərbaycanın milli qəhrəmanı. Amma mən deyim ki, nə mahnının sözlərini yazanda, nə onun musiqisini yazanda Yusuf heç mənim ağlıma gəlməz. Bilmirdim ki, yəni bu belə biz günün birində bu Yusufə həsr olunacaq. Təsadüf nəticəsində Yusuf mən işlədiyim xəstəxanada, hospitalda görüşdük və köhnə dostumuz oradan-buradan müəyyən belə deyək, keçmişə qayıtdığı o xatirələri və s. və ilaxır və günün birində mən belə bir mahnı yazdığımı dedim və gördüm ki, çox xoşuna gəldi. Çox xoşuna gəldi, bəyəndi və istədi ki, o bu mahnı səslənsin. Və biz niyə Yusifə həsr elədik bu mahnını? Çünki Yusif bu mahnını o qədər sevirdi. Və bu mahnının taliyində də çox böyük rolu oldu. Sanki özünü görürdü bu mahnıda. Bəli. Və özünküləşdirdi Yusuf onu. Sahibləndi o mahnıya, belə deyim. Heç sağ olarkən də o studiya variantını eşitməmişdi. Yəni, deyək ki, Şəmistanın belə mızıltaması ilə, oxuması ilə eşitmişdi. Özü də xüsusi olaraq, özü də zümzümə eləməyi vardı, çox gözəl piyanoda çalırdı, qarmonda ifa eləyirdi. Amma mənə elə gəlir ki,
Biz Yusuf bu mahnını eşitmədiyinə görə, amma bildiyimiz qədər əskərlərinə öyrətdiyinə görə və s. və ləxu Yusuf bu mahnını yaşadı, yaşatdı və özü də şəhid düşdüyünə görə həm də o şəhidlik zirvəsinə qaldırdı. Ona görə biz bu mahnını Yusufə həsr elədik və hər şey də bundan başladı. Sonra mən Çağırır Vətən adında bir mahnı yazdım, sonra 1-ci batalyon, sonra Əskər Vətən Amanəti, sonra Ağ Ümid, Hərbi Həkimlər üçün, İstiqlal Marşı və belə devam Bunların edir. Hər birindən ətraflı danışacağıq və sizin yaradıcılığınız, bax, tamaşaçıları da göstərmək istəyirəm, Güllədən Biçilən Köynək adlı Şahin müəllimin bu möhtəşəm kitabı. Mən deyərdim ki, sənət dolu bir kitab, əsərlər var burada və ən gözəl tərəfi odur ki, bəstəkarlar üçün, şairlər üçün, eyni zamanda ifaçılar üçün həm musiqiləri nota salıb Şahin müəllim, həm də şeirləri yazıb. Çox mükəmməl bir kitabdır. Məncə hər bir Azərbaycanın vətənpərvər övladının dərs masasında, iş masasında olası bir kitabdır. Çox təşəkkür edirəm hədiyənizə görə, çox minnətdaram. Bizim üçün əziz doğma kitab olacaq iş otağımızda. Və sizin üçün hazırladığımız sujeti izləyək, sizin yaradıcılığınız və bizim hərbi həyata, ordumuza, əskərlərimizə verdiyiniz bu mükəmməl, gözəl ruhdan hazırlanmış bir qısa sujetimiz. Bərabər izləyək. Mənim üçün də maraqlı olar. Buyurun, izləyin. Dəvətsiz qonaq kimi tariximizə daxil olub, torpaqlarımızın ərazi bütövlüyünü, millətimizin iradəsini sınağa çəkən 1-ci Qarabağ müharibəsi. Sən bizdən nələri almadın ki? Kiminin uşaqlığını, kiminin gəncliyini, kiminin də vətən həsrəti ilə alışıb yanan ürəyini qübar edib torpağa gömdün. Harda olmağımızdan asılı olmayaraq, hər birimizin qəlbində bir ünvan, dilində bir nəğmə vardı. Zamanın bizi sınadığı, sinəsini vətənə sipər edən oğulların torpaq uğrunda şəhid olduqları bir dövrdə yarandı bu silsilə nəğmələr. Musiqi yükü hərbi marşlardan az olsa da ruhunda vətənə sevgi, düşmənə nifrət aşılayan nəğmələr dilimizin əzbəri, qəlbimizdə açılan yaraya bir məlhəm oldu. Mahnıların müəllifi isə bu gündə kimliyi çoxlarına sir qalan təvazökər insan, cəbhədə minlərlə əskərin yarasına məlhəm həkim Şahin Musaoğludur. 1963-cü il iyul ayında Masallı rayonunda anadan olan Şahin Musaoğlu uşaq yaşlarında yazdığı ilk şeirini anasına həsr etdi. Atası riyaziyyatçı olduğundan oğlunu da bu sahədə görmək istəyirdi. Son andaca fikrini dəyişib sənədlərini tibb institutuna verən gənc Şahin tezliklə sevdiyi peşəyə yiyələnir. Kim bilir, bəlkə də uzaq Kirç boğazında hərbi həkim işləyən babası kimi onun da taleyinə müharibənin vurduğu yaraları sağaltmaq düşüb. Azadlıq hərəkatının fəal iştirakçılarından olan Şahin Musaoğlu, Qarabağ savaşı başlandığı ilk günlərdən orduya yazılır və hərbiçi həkim kimi fəaliyyətini davam etdirir. Həkimlə hərbiçi arasında bir bağlılıq var deyən Şahin Musaoğlu, ilk mahnısını da 1-ci batalyonun and içmə mərasimində yazır və onu taleyinə hərbə bağlayıb vətən uğrunda şəhid olan milli qəhrəman Yusif Mirzəyevə həsr edir. Mahnının yarama tarixi də çox maraqlıdır. Xəstəxanada müalicə alan Yusif Mirzəyev, həkimi Şahin Musaoğlundan xahiş edir ki, mahnını o zaman hərbi diktor olan Şəmistan Əlizamanlı ifa etsin və beləliklə vətənini sevən üç qəhrəmanın iştirakı ilə bu gündə əskərlərin marşı, ant yeri olan İgid Əskər Möhkəm Dayan əsəri yaranır. Çox sınadı bizi zaman, neçə şəhid getdi qurban. Sinəsilə siper olan İgid Əskər Möhkəm Dayan. Yaramasından illər keçməsinə baxmayaraq, bu gün də mahnıdan təsirlənən vətən oğulları torpağı qorumaq üçün cəbhəyə yola düşürlər. Dillər əzbəri, könülləri oxşayan mahnılarını səngərlərdə, güllə altında qələmə alıb Şahin Həkim. Onun fikrincə, hərbi vətənpərvərlik mahnıları təxəyyülün məhsulu ola bilməz. Reallıqdır. Müharibəni görmədən yazmaq qeyri-mümkündür. Bu səbəbdən həm həkim, həm bəstəkar kimi çalışmağı Allahın lütfü hesab edir. Allahın bir lütfü də onun mahnılarına olan sevgidir. 30 ildir ki, eyni məhəbbətlə sevilən mahnıların öz bəlli ünvanı var. Şair etiraf edir ki, neçə-neçə hərbiçi səngərlərdə ona yaxınlaşıb, məhz bu mahnını dinlədikdən sonra leytinant olmaq arzularını həyata keçiriblər.
zabit mundirini, aylı pagonu təsəlli bilib, onun yolunu gözləyənlərə bir ümiddir cənab leytinant. Çağırır vətən, ağ ümid, hərbiçi batalyon və yüzlərlə mahnı bəstələsə də, vətən əmanətinin bir başqa yeri var Şahin Həkimin ürəyində. Nəğmədən süzülən ovqat insanda izahı olmayan hisslər yaradır. Əskər, vətən əmanəti, yurd əmanəti. Əskər, ocaq əmanəti. Son günlər cəbhədə bir-birinin ardınca yaşadığımız qələbələr Qarabağı mənfur düşməndən təmizləməyimiz bəstəkarı yeni mahnılar yazmağa ruhlandırır. Hər zaman arzusunda olduğumuz qələbə sevincini notlara köçürən Şahin Musaoğlunun bir amalı var. Vətən üçün ölmək şərəfdirsə, vətən üçün yaşamaq bir borcdur. Bu borcu yerinə yetirənə dək vətən sənə əmanətdir. Qalib Azərbaycan əskəri. Çox təşəkkür edirik və bu təşəkkürlərimiz sizədir. Həqiqətən Azərbaycan qürur duyası bir ölkədir. Həqiqətən Azərbaycan istedadlar yetişdirən bir ölkədir. Havası, suyu, torpağı sanki bir vəh verir doğulan hər körpəyə. Hələ ana bətnindən belə o məncə qanımıza, canımıza, damarlarımızda axan qanımıza hopur. Həqiqətən də çox özəl bir tarixçəniz olub. Bunları dinlədik, izlədik, bilməyənlər bildi. Və ən önəmlisi, ən belə deyək də həssas məqamları odur ki, nəinki oğlanların, belə deyək də əskərlərimizin, yəni kişilərin, eyni zamanda bu mahnılar qadınlarımızın, qızlarımızın, körpələrimizin belə ruhunu cuşa gətirir, vətənpərvərlik sevgisini artırır. Həqiqətən də sanki bir möcüzədən yaranır. İnsan hərdən özü belə kənardan baxanda düşünür ki, necə ola bilər ki, bu qədər səlist, bu qədər gözəl, bu qədər mükəmməl və bu qədər hər kəsin içindən xəbər verən bir mahnı, bir ifa olsun. Ben onu... Deyim sizə, o qadınlar məsələsin, bu biz ümumiyyətlə yaradıcı camiyədə də bu söhbət olanda mənim dostum Ramiz Rövşən dedi ki, bu çox gözəl bir tendensiyadır ki, qadınlarımız elə sənin mahnıları sevirlər, o mahnıları da evlatlarına öyrədirlər və onlar da bax bugünün əskərləridir. Bəli. Düz 30 ilə yaxındır və bu... Təsadüfi deyil ki, biz ekranlarda gördük, o ananın qurşağında, belində Qarabağdan gələn oğul, evlad bu günləri tankın belində Qarabağa gedir. Yəni, bu budur. Bəli. Yəni, bizim, bilirsiniz necədir, bu müharibələrin hər şeyin həyatda sonu var. Bu müharibənin də sonu olacaq. Bu günləri biz torpaqlarımızı qarış-qarış, addım-addım yağlardan, düşmənlərdən təmizləyirik. Və bilirik ki, qələbə də çox yaxındadır. Bu müharibə bitəcək. Amma bu müharibələrin bir önəmli tərəfi də olur. Yəni, bu müharibənin önəmli tərəfi məhz bu müharibənin nəticələrindən çıxarılan dəstərdir. Bu, nədir bu dəstər? Bu dəstərdən gedir söhbət. Və bu günləri biz məhz bu vətən dəstəri, yurt dəstəri deyilən bir dəstərin şahidi olduq. Bunlar həm bizim ailələrimizdə, evimizdə, sözümüzdə, söhbətimizdə, cəmiyyətimizdə, ekranlarımızda formalaşdı. Yəni, bu elə belə olmadı. Bu 30 il ərzində bunlar birdən-birə olmadı ki. Yəni, bunlar formalaşdı. Nədir bunlar? Bunlar ilk növbədə hər bir insanın, hər bir kəsin öz ata-baba yurduna sahiblənmək duyğusuydu. Yəni, bu duyğunu biz aşıladığı bir cəmiyyət olaraq, xalq olaraq, vətəndaş olaraq, yəni evlatlarımıza öyrədə bildik ki, bu bizimdir. Yəni, bunun sahibi bizdir bu torpağın. Sahiblənməlisiniz. Yəni, bəli, bu sahiblənmək duyğusuydu, əsas bu idi. Öz adət-ənənələrini qoruyub saxlamaq, öz soy kökünə bağlılıq və bütün bunların hamısını bir şərəflə, qürurlə, ləyaqətlə daşımaq istəridir. Və bu günləri ordumuzun, xalqımızı, dövlətimizi birləşdirən məhz bu duyğular oldu. Mən belə hesab edirəm. Və bu günləri də biz onun çox bariz nümunəsini görürük. Bəli, gözəl nəticəsini görürük. Səyyad müəllim, sizə özəl təbriklər, bəli, gözəl sözlər bilirəm ki, gəldi artıq. Çünki Füzuli Azərbaycana ərazisinə keçdi. Bizim artıq öz torpağımızdır, dədə-baba torpağımızdır, Qarabağımızın gözəl göşələrindən biri. Və Səyyad müəllim orada doğulub boya başa çatmış. Neçə yaşından çıxmışdınız Füzulidən? Mən 77-ci ildə məktəbi bitirəndən Füzulidən çıxmışam. Təhsiliniz üçün gəlmişdiniz Bakıya. Hə də institutda qəbul oldum, sonra əsgərlik, sonra təyinat bunlar. Amma inanın ki, səmiyyətimə Qarabağın son
bölgesi son nöqtəsi alınınca mən elə o narahatçılıq keçirdim. Mən düşünürəm ki, Qarabağ bu saat bütün Azərbaycan xalqı qəlbi Qarabağla döyünür. Tək məsələn Füzulinin azadlığı məni sakitləşdirmir. Şuşa, Laçın, Kəlbəcər, Ağdam, Xocavənd, Xocalı, bunlar hamısı Ağdərə azad olunan, tam Qarabağ azad olunandan sonra biz Qubadlı artıq azad olundu. Bugün Ali Başkomandan onu elan elədi. Çox şükürlər olsun. Çox şükür. Dediyim odur ki, o torpaqların hamısı mənə əzizdir, doğmadır. Bütün Azərbaycan kimi. İnşallah mən düşünürəm ki, tez bir zamanda bu sevinci Allah bizə yaşadacaq. Allah ordumuzu qorusun, xalqımızı qorusun. Ali Başkomandanı qorusun. İnşallah. Çox gözəl arzularımız var və bu arzularımız inşallah ki, yavaş-yavaş, pillə-pillə, zaman-zaman gerçəkləşir. Qısa fasilədən sonra bərabərliyimiz davam edəcək. Bizimlə qalın. Həsrətən mən xarı bülbül gülünə Darıxmışam sənsiz Gülüstan Şuşan Darıxmışam sənsiz Gülüstan Şuşan Qaq-qaq dur ayağa Çalxalan Şuşan Düşmənə qanub dur Qəhrəman Şuşan Qaq-qaq dur ayağa Çalxalan Şuşan İgidlər məskəni Həsrətən mən xarı bülbül gülünə Darıxmışam sənsiz Gülüstan Şuşan Darıxmışam sənsiz Gülüstan Şuşan Qaq-qaq dur ayağa Çalxalan Şuşan Düşmənə qanub dur Qəhrəman Şuşan Qaq-qaq dur ayağa Çalxalan Şuşan İgidlər məskəni Qəhrəman Şuşan Qaq-qaq dur
düşmənə qalıb dur qəhrəman Şuşam qalq qalq dur ayağa çalxalan Şuşam İgidlər məskəni qəhrəman Şuşam qalq qalq dur ayağa çalxalan Şuşam düşmənə qalıb dur qəhrəman Şuşam qalq qalq dur ayağa çalxalan Şuşam İgidlər məskəni qəhrəman Şuşam. Çox təşəkkür edirik Səyyad Əlizadə, gözəl bir ifadədir. Minnətdaram, bu mahnının istirən müəlliflərindeyim. Sözləri Sevda xanım Səfərlinindir, Şuşadandır xanım. Musiqisi yenə mənə aiddir, aranjmanı isə İstanbulda Birhan Birar eləyib. Buradan hər ikisini salamlayıram. Biz də sizə təşəkkürümüzü bildiririk ki, gözəl ifa etdiniz. Ümumiyyətlə, bu mahnılar, bu repertuar çox önəmlidir. Nəinki bugün, nəinki sabah, bir ömür boyu Azərbaycan gəncliyi üçün, Azərbaycan yeni yetişən nəsil üçün çox-çox önəmlidir. Ümumiyyətlə, vətənpərvərlik mövzusu. Çünki bir an belə unutsaq, özümüzdən, tariximizdən yadlaşmış olarıq, uzaq düşmüş olarıq. Ona görə də davamlı olaraq, Bəxşəmin müəllimin sözlərinə qüvvət, mən davamlı olaraq verişimizdə deyirəm, hər dəfə bu mövzuda danışanda deyirəm ki, öncə ailələrimizin, evdən aldığımız tərbiyənin, sonra məktəblərimizin, bağça, məktəb, bunların çox böyük önəmi və əhəmiyyəti olub həyatımızda. Müəllimlərimizə çox böyük təşəkkür düşür bunun, çünki vətənpərvərlik hissini doğrudan da Azərbaycan övladına çox gözəl aşıladılar. Və eyni zamanda mən fürsətdən istifadə edib məhz bu mahnıya görə elə Şah Məmin repertuarında hazırladığı, yazdığı Ağ Ümid hərbi həkimlərə həsr olunan mahnıdan belə deyək də ruhlanaraq bugün cəbhədə yardım edən, dəstək olan həkimlərimizə salamlarımızı, sevgilərimizi göndərək. Çünki onların çox böyük rolu var. Bugün də onlar da təhlükədədir, onlar da əskərlərimizin yanındadır. Onların sağlığı üçün canla, başla, öz canlarına, öz sağlıqlarına belə keçirlər. Və bir tərəfdən də nəzərə alsaq ki, nəinki Azərbaycanda, bütün dünyada çox gərgin bir dönəmi keçirik. Elə dünya özü müharibə içindədir, sağlıq müharibəsi yaşayırıq. Və yenidən ikinci dalğa qayıdacaq deyəndə çoxları inanmırdı. Yəni yanaşırdı insanlar, amma Azərbaycan iki müharibə edir hal-hazırda. Biri bizim cəbhədə torpaqlarımız üçün ön cəbhəni qoruyur, digər tərəfdən isə canımızı və sağlığımızı. Nəzərə alsaq ki, özümüzü qorumaqdan başlamalıyıq, səhhətimizə doğru düzgün yanaşmaqdan başlamalıyıq. Şərtlər çox asandır, hər birimiz bilirik. Artıq neçə aylardır öyrəşdiyimiz, bəlli yaşadığımız bir durum var idi ki, əllərimizi tez-tez yumaq, sağlığımızı, bədənimizi təmiz saxlamaq, maska mütləq istifadə etmək, məsafəli qorumaq, məsafəli durmaq ən önəmlisi və vacibi şərtlər bunlardır. Əgər qələbə gününü görmək istəyirsənsə, özünü qoru, sağlığını qoru. Əgər əskərləri qorumaq və cəbhəyə bir balaca da olsun töhfə vermək istəyirsənsə, yenə də özünü qoru. Hərbi hissələrə getməməyiniz rica olunur. Əskərlərlə görüşdən qaçının, çalışın ki, onları qoruyasınız. Çünki bir əskərimizin, Allah uzaq etsin, yoluxacağı virus minlərlə əskərimizin və böyük bir ordumuzun çətin durumda qalmasına səbəb ola bilər. Bu da bizim qələbəmizi və uğurumuzu gecikdirmiş ola bilər. Koronavirus mübarizəsində çalışaq ki, qalib olaq ki, Qarabağ qələbəsini də görək. İnşallah. Hal-hazırda istəyirəm bir sujet təqdim edim sizə. Dünənki özəl xəbərdən sonra Qubadlının azad olduğu xəbəri eşitdik. Cənab Ali Başkomandamız bu gözəl xəbər verəndən sonra insanların ürəyində bir coşku, təbriklər durmadı. O zonadan olan insanları, Qubadlıları təbrik etdilər və biz də kameramızı, mikrofonumuzu götürdük, komandamız olaraq yollandıq. Elə məhz o bölgədən olan çox dəyərli dostumuz, bədiyyətçi şair Namiq Mənanın evinə getdik və Namiq Məna ilə çox maraqlı bir sujet hazırladıq. Bizə xatirələrini bölüşdü, sevincindən danışdı və o qələbə xəbərini, o gözəl azadlıq xəbərini necə eşitdi, nə hisslər keçirdi, gəlin bərabər izləyək. Xəbəri dünən alandan haldan hala düşmüşük. O böyle böyük sevincisi yaşamışıq ki, inandırım sizi ki, hələ də bu təəssüratın, bu şad xəbərin, bu zəfər qələbə müjdəsinin təsiri altındayım. Bu qələbənin, bu zəfərin qarşısında söz acizdir. Sözlə ifadə eləmək olmur. Var olsun Ali Baş Komandanımız, var olsun rəşadətli ordumuz. Mənim uşaqlığım, körpəliyim rayonda keçirdi. Yay mövsümündə ərəv gedirdi. Bizdə Bərkişah təkəri çayları vardı, dağlar vardı, buz bulaqlar var idi. O torpağın qoxusu hələ də mənim yadımdadır, xatirimdədir. Mənim atam dünyasını dəyişəndə Qubadlıda doğulub böyümüşdü. Valideynlərim mənim
burada dünyasını dəyişəndə vəsiyyət elədi ki, əgər mən dünyamı dəyişəndə torpaqlarımız işğaldan azad olmasa, sonra haçansa işğaldan azad olanda oranın torpağından gətirib mənim məzarımın üstünə səpərsin. Ana tərəfdən nənəmin, babamın məzarı Qubadlıdadır. Doğmalarımın, çox doğmalarımın, çox əzizlərimin məzarı Qubadlıdadır. Bizim evdə elə gün olmurdu ki, Qubadlıdan danışılmasın, rayondan danışılmasın. O təbiətdən, o meşələrdən, valideynlərin bax o torpaq həsrəti ilə, yurt həsrəti ilə danışa-danışa elə dünyalarını dəyişdi. İlk Qubadlıya qədəm qoyanda diz çöküb torpağından öpmək və işğal altında olduğu anlarda məni bağışlamağını arzulayardı. Sizi dəvət eləyəcəm o Qubadlı plovuna inşallah. Sizi dəvət eləyəcəm o Bərkşadın həkərinin balığına, o qızıl balığın növləri var orada. Əli batırdın, indi belə danışanda ola bilsin ki, biraz xəyal kimi gələr sizlərə. Amma sayın təsəvvür edin ki, əli batırdın balığa dəyirdi əlini. Böyüklüklərini edirəm sizə ki, nə boyda böyük balıqlar idi. Yəni, çox zəngin təbiəti var idi. Həddindən artıq füsünkar təbiəti var idi. Yaşasın Azərbaycan, yaşasın Ali Baş Komandan, yaşasın rəşadətli ordumuz. Qarabağ, Azərbaycan. İnşallah tamaşaçılarımız gözləsin. Sabahları Allah qoysa 7 canlı verilişində daha da geniş təəssüratlarımızı bölüşəcəyik. Daha da tamaşaçılarla Qubadlımız haqqında böyük məlumatlar veriləcək ki, o torpaq haqqında danışılacaq, bu qələbə sevinci haqqında təəssüratlarımızı bölüşəcəyik. Çox təşəkkür edirik. Namiq bəy, buradan salamlarımızı göndəririk ailənizə, özünüzə böyük sevgilər və təbriklər. İnşallah sabah burada gözləyirik və biz də söz verdiniz. Mütləq Qubadlıda o möhtəşəm qonaqlıq gününü səbirsizliklə gözləyirik. Çox təşəkkür edirik və Səyyad müəllimlə xatirələrini bölüşdük. Bahar düzdür, o bölgənin qızı olmasa da, amma Füzuli ilə bağlı çox gözəl xatirələri var. Həm də düşünün, çox az yaşında, 3 yaşından 4 yaşına keçən bu aralar, hə? Bahar yadında qalıb. 4 yaşımda. Xatırlayırsan mı o günləri? Füzulidə tətilə getdin. Nə yaşandı, nələr baş verdi o zaman? Tətilə getdim, yəni uşaq vaxtı çox getmişik. Onda mənim belə deyir, laf xoşbəxt günlərim idi. Atam, anam, qardaşım. Ailəm bütöv idi, yəni yanımdaydı. Ailəm bütöv idi onda. Deməli, getmişdik rayona, nənəmin evinə də belə deyək. Orada qır qaynayırdı qazanda belə, böyük bir teşt qoymuşlar qapının ağzında. Çıxmışdım ora, indiyə qədər yadımdadır, bu boyda bir tol deyək də, qırı atdım ki, o qaynayan qazanın içinə. O da çırtladı bütün mənim ayaqlarıma. Yəni, ayaqlarımda o iz qalıb. Yəni, orada, hələ də xatirə var. Xatirə, yəni o boyda xatirə və ondan əlavə yadımdadır ki, əmim yoldaşını şillə ilə vurdu ki, cəmiyyətin uşağına niyə diqqət eləməmişsən də? Bəs bunlar qonaq gəliblər bura. Gör neynəmsən. Keçən dəfə bir gün mənə deyir ki, Bahar, yadındanmı deyir bizim qapımızda nə var idi? Deyirəm maşın var idi. Maşının rəngini dedim. Deyir ki, qapı ha tərəfdə idi, evin girəcəyi. Deyirəm sol tərəfdə idi. Yəni bunlar hamısı mənim yəni yadımdadır. Bayaq hətta müəllimimizə, Səyyad müəllimə sual verdim. Deyir ki, o dəmir yolu hardadır? Bahar deyir ki, Füzuli şəhərində dəmir yolu, deyirəm orada deyildi, Horadiz qəsəbəsindədir. Yəni demək olar ki, mən Füzulinin çox bir yerlərini gəzmişəm. Bibim gilə getmişəm, əmim gilə getmişəm, Dilağardı kəndinə getmişəm. Çünki atamın anası Dilağardıdandır. Yəni atamın ata tərəfi Sisyanın Vağadi kəndindəndirlər. 54-cü ildə gəliblər Füzuliyə. Bu belə bir tam dərindən bilmədiyim şeylər də var. Bəli. Amma yəni bibim gili, bibimin uşaqları hamısı Füzulidə dünyaya gəliblər. İnşallah ki, bibimin arzusu budur ki, biz onu Füzuliyə tezliklə aparaq. Nəinki Füzuliyə, bütün Qarabağı arzulayanlar, inşallah Qarabağlıların hamısını elə Qarabağda inşallah görək. Mən bunu arzulayıram. İnşallah, hər kəsin də arzusudur. Təbii ki, bayaq biz danışdıq bu barədə. Bugün çox üzr istəyirəm. Hansısa bölgədən, hansısa zonadan olan insan yoxdur. Bugün bütöv Azərbaycan var. Bugün ürəyi Qarabağla döyünən bir yumruq var. O da Azərbaycandır. Çünki Azərbaycandan kənarda yaşayan həm yerlilərimiz belə nə qədər təşviş içindədirlər, nə qədər narahatçılıq keçirirlər və onların orada keçirdikləri gözəl Qarabağımız üçün olan aksiyalar və geniş miqyaslı aksiyalar ki, doğrudan da uğurlu bir işdir, uğurlu addımdır. Biz hər birimiz də onların yanında
anındayıq. Ən önəmlisi, biz bunu hər verilişimizdə vurğuluyuruq. Son zamanlar sosial şəbəkələrdə çox böyük, möhkəm olan, dəstək olan bir-birinə bir ordumuz var sanki. Bir Azərbaycan ordusu var. Bura sənət adamları da aiddir. Bura müəllimi, tələbəsi, şagirdi, həkimi, istər hakimi olsun, hər kəs. Hər kəs öz töhfəsini vermək istəyir orada. İdmançılarımız olsun, çox böyük dəstəkləri var, dəyərli dostlarımız var. Və cəbhə bölgəsinə yollanan insanlar, böyük dəstək verən insanlar. Amma həqiqətən də Azərbaycanın çox böyük və çox güclü ordusu var. Son zamanlar bu görüşləri bir az təxirə salaq. Çünki vəziyyət o yerdədir ki, virusla bağlı biz əskərimizi qorumaq məcburiyyətindəyik. Günbəgün virusu yoluxanların sayı artır. Ona görə də dəstəyimizi elə arxa cəbhədən özümüzü qoruyaraq verək. Eyni zamanda mahnılarımızla, bəstələrimizlə onlara güc verərək, onlara ruh verərək təqdim edək. Sənət adamları da maşallah olsun son günlər bir-birinin ardınca mahnılar, musiqi kliplər təqdim edirlər. Bu da böyük ruhdur əslində. Düzdür Səyyad müəllim? Əlbəttə, biz də vətənə, xalqa belə xidmət edirik. Mən yəni bu vətənə aid mahnıları bütün yaradıcılığım boyu həmişə oxumuşam, oxuyuram ya oxuyacam. Yəni bayaq dinlədiyiniz Şuşa mahnısının Qəhrəman Şuşa 2015-ci ildə yazıb oxumuşam onu. Yəni amma bugündən səsləşir. Dediyiniz kimi, yəni vətən o haqqında, vətənpərvərlik haqqında olan mahnılar həmişə aktualdır. Bəli, mütləq olmalıdır. Gənclərimiz, yeni yetərlərimiz bu ruhda böyüməlidir. Biz son hadisələrdə gördük ki, doğrudan xalqımızda o qədər gözəl birlik var. Yəni, deyim ki, görünməmiş bir birlikdir. Heç bir millətdə, xalqda belə birlik yoxdur. Bugünə şükürlər olsun, Allah xalqımızı qorusun. Dövlətimizi qorusun. Amin. Xatırlayıram iyul hadisələrində Səyyad müəllim qonağımız oldu və biz vətənpərvərlik mövzusunda yenə də verilişimizdə danışdıq, mahnıları dinlədik və o qədər belə ürək yanğısıyla dedik ki, kaş ki artıq tükənsin, artıq bitsin bu əziyyətli günlərimizin sayı, yaxındadır o günlər, görəcəyik. Görün, çox az bir məsafə, çox az bir vaxt. Nə qədər böyükdür Allah, nə qədər bizi sınağa çəkdi, o deyir, insan məngənəyə çəkiləndə doğrudan da artıq hər şeyi dilə gətirir və Allahın qapları açıq imiş, dərgahı açıq imiş, eşidib səsimizi ki, biz bu gözəl günləri yaşayırıq hal-hazırda. Mən istəyirəm ki, Şahin müəllimə bir sual ünvanlayayım, vaxtımız azalır. Bu sual mənim üçün çox maraqlıdır. Bu qədər silsilə və belə deyək də, doğrudan da ürəkləri ofsunlayan mahnılar, ifalar, gənc nəslinin nümayəndələrinə müraciət edənlər varmı? Və niyə mahnılarınızın əksəriyyətini Şəmsistan bəyi ifa edib? Başqalarına niyə təqdim etmirsiniz mahnılar? Bax, Baharın da ürəyindən oldu bu sual. Demək olar ki, biz Şəmsistan Əlizamanlı ilə yaradıcılığımızın o dövrü mənim Müdafiə Nazirliyində o əməkdaşlıq elədiyim dövrə düşür. Ondan sonra mən bir müddət ümumiyyətlə bu belə deyək ki, hərbi vətənpərvərliyi ilə bağlı heç bir mahnı əsəri yazmadım. Sözsüz şeirlərim vardı, esselərim vardı. Mən bunları dövrü mətbuatda yazırdım. Amma mahnı yazmırdım. Mən bir fasilə vermişdim, təxminən bir 10 ildən çox belə. Amma hər şey başladı. Mən Azərbaycan Yazıçılar Birliyində mənim fəaliyyətimlə bağlı Anar müəllim Vətənpərvərlik Komissiyasının sədri vəzifəsinə mənim namizədliyimi irəli sürdü. Və mən təzədən elə bil bu həm bir belə deyək ki, bir yazıcı şair olaraq bu mənim işim idi ki, hərbi vətənpərvərlik təbliğinə dair komissiya rəhbərliyi eləməklə bərabər həm də öz əsərlərimi də ortaya gətirə bilim. Sözsüz ki, mən onu deyim ki, mənim həmin bu mahnıları Azərbaycan televiziyası, bizim ana televiziyamız müxtəlif gənc həm də ki, belə deyək ki, ulduzların ifasında bu mahnıları sponsorluğunu elədi və bu mahnılar yazıldı. İlqar Muradovdan tutmuş, deməli, Ayaz, sonra bizim gənc ifaçılarımızın bir çoxu ifa etdi.
Yenilərini gözləyirik. Çünki İnşallah. Ruhumuz təzələnib, Şahin müəllim. Yeni mahnılar, yeni bəstələr istəyirik sizdən və ən gözəl, məncə, pik əsəriniz Qarabağ qələbəsinə həsr olunan bir əsər olacaq ki, bu Azərbaycanın həqiqətən də çox böyük, möhtəşəm bir əsəri olacaq. O gün Allah Taala bizə nəsib etsin. Sonda isə Bahar Lətif qızını dinləyəcəyik. Vaxtımız tamamlanır. Mən sizinlə sabaha qədər sağollaşıram. Sağlığımızı qorumaq hər şeydən önəmlidir. Qələbəmizi görmək istəyiriksə, özümüzü qoruyaq. Görüşərik. Sözler.